vaxtınız xeyir, aktiv sosial şəbəkə və ARBI Ulduz izləyiciləri. Bu dəfə də məşhurların təqdim etdiyi foto və videolarla yer yerindən oynayacaq. Biz də üstünə limon sıxacaq ki, görüntülər yerinə otursun. Elə isə hazır olun, başladıq. İlk görüntümüzün qəhrəmanı iştirak etdiyi konsertlərin birində rəqqasələri yarı yolda qoyacaq rəqsi və kürək dekaltisi ilə diqqətləri üzərinə çəkib. Söhbət bədənini silkələyə-silkələyə izləyənlərin başını gecələndirən Hülya Afşardan gedir. Həmkarım tacirə Zeynalının ahı gedib, vahı qalan maşının kənarında çəkdirdiyi və yoxdan ki, yaxşıdır deyə şərh yazdığı fotoya izləyicilərdən də maraqlı rəylər gəlib. Sağlığına qismət, toya bayrama sürəsən, saç rənginin tonları ilə uyğunlaşıb. Hə, əsas odur ki, getsin, kimi maraqlı fikirlər xüsusilə seçilib. İndi xəbər verin, boş qabındakını yiyib, üstəlik qazandakı yeməyi düşünən məşhurlardan fərqli olaraq bir gözü daim yeməyin arxasını cağlayan, buna rəğmən formasını və gözəlliyini nəfsinə qurban verməyən məşhurlardan. Bu kateqoriyada yer alan Amerikalı supermodel Emily Di Donato, Rusiyalı müğənni Irina Dubcova, Amerikalı aktrisa və model Hailey Baldwin, Braziliyalı model Camila Cabello, Amerikalı model Kylie Jenner, model və aktrisa Emily Ratajkowski və Amerikalı top model Devon Windsor ideal bədən quruluşuna sahib və qiptə ediləcək simalardır. Bu qəbildən Nicki Minajın adını çəkməyə bilmərik. Nə müəmmadırsa, müğənni kameranın qarşısına keçir ki, iki kəlmənin belini qırıb şikəst qoysun. Amma gülmə şoku ona mani olur. Sorry. Heç bir şeyə gülməyən və hər şeyə gülən insanlardan çəkinin deyiblər. Eyni aqibəti Alena Şişkovada yaşayıb. Sözdə ciddi bir video paylaşıb, izləyiciləri ilə bölüşmək istəyib. Amma nə qədər çalışıbsa özünə, gülüşünə hakim ola bilməyib. Elə Dostoyevski belələrini nəzərə alıb deyib ki, insanların bəzən nəyə güldüklərini anlamaq çox çətindir. Kariyerasını Rusiyada davam etdirən gənc müğənni Bəxtiyar Əliyev də çox əyləncəli bir video paylaşıb. Çox su əkini öldürdüyü kimi çox gülməkdə qəlb öldürür. Düzdür, gülməkdən ölmək ifadəsi söz olaraq qalsa da, çox nadir hallarda belə hadisələrə rast gəlinir. Məşhur aktrisalar Laverna Cox və Daniel Brooks da olduqları məclisi dəlixanaya çeviriblər. Sonuncu görüntümüzün qəhrəmanı yaşıl meydanlarda at oynadan Cristiano Ronaldo-dur. Milçəyi belə qapıdan keçirən futbolçu nəhayət dediklərimizi təsdiq etdi. Milçəyi qapıdan keçirməsə də dronu havada dəfələrlə sıradan çıxarmağı bacardı. Virtual həyat ən maraqlı,
gələn təcrüblü və gülüş doğuracaq görüntüləri təqdim etdi. Tanınmış simaların bilmədiyiniz yönlərini biz sizə göstərəcəyik. Sonda isə geyimimə görə Gəncə şəhər Nizami Gəncəvi prospekti və Cavadxan küçəsində yerləşən Aksana Qadın Geyimləri mağazasına təşəkkürümü bildirirəm. Görüşmək ümidi ilə hələlik.